Hafizindir. Bu Hafizindir. Mercedes у него, а это Фируза. Ну, Фируза покруче, да, BMW. И самая пошлая. Фируз, какой твой? Какой из них твой? Это мой. Это твой. Сегодня бизим ильтонимызды. Yoldaşım mənə indi belə bir hədiyə edilib. Hər zaman gün alırdı, bu il deyir ki, bilirdim ki, çanta istəyirsən, çanta yoxdur və ona görə də mənə belə bir çanta alıb. Gəlin birlikdə açar. Mən açmışam, bir dəfə baxmışam. Amma bağladım ki, bir yerdə baxa. Övgümü bilir ki, mən belə sadə çantaları sevirəm. Ona görə beləsini alıb, tam zövqümcə. Bugün istifadə edəcəm. Belə bir yeri var. İçində belə cibləri çox yoxdur ama. Çox qəşəng çantadır. Çox bəyəndim həqiqətən. Belə geyindim. Çox təmizdir. Что, вкусный салат? Götürürsün. Başka şey.